Əgər iki din qardaşı bir-birindən küslü qalsalar, onların ibadətləri qəbul olunmaz. Hətta bu barədə zəhmət olmasa belə açıqlama verərdiniz. Var elə hədislər, amma istərdim bunu qeyd edeyim ki, qəbul olmaz. Yəni bu mənada ki, Allah dərgahında o ibadət onu hansı qədər yüksəldəcəksə, o yüksəlikdən məhrum olur. Amma şəriət baxımından qəzası yoxdur. Yəni namazı təzədən gedib qəza etməsinə ehtiyac yoxdur. Amma yüzsüz ki, ibadətin qəbul olması çox mühüm məsələlərdən. Hədislərdə var ki, iki rəkat insan namazı qəbul olsa, xoşbəxt insan təxminən məqsədi bundan ibarətdir. Və küsülü qalmaq, biri digərimizdən küsülü qalmaq hədislərdə də qeyd olunub. Bəyənilməyən bir haldır. Yaxşı olar ki, hətta mən belə deyərdim ki, bir nəfərin yaxınlaşıb o ünsiyyəti bərpa eləməsi onun kiçikliyi də deyil. O iki nəfər arasında kim ki yaxınlaşır, onun kiçikliyi deyil. Deyərdim, hətta onun böyüklüyüdür. O böyük bir ruhdur. Ki o